Sanitar karantin rejiminin tələblərinin yerinə yetirilməsinə nəzarət etmək məqsədilə Qazax rayon polis şöbəsinin əməkdaşları gücləndirilmiş iş rejimində xidmət apararaq sakinlər arasında profilaktik tədbirlər həyata keçirir. Sakinlərə mümkün qədər evdə qalmağı, zəruri hallarda evdən çıxdıqda isə tibbi maska, əlcəkdən istifadə etməyi, dezinfeksiya edici vasitələrdən istifadə etməyi tövsiyə edirlər. Lakin əfsuslar olsun ki, görülən bu tədbirlərə baxmayaraq karantin rejimin tələblərinə bicanə yanaşan sakinlərə də rast gəlinir. Pandemiya dövründə niyə maskadan istifadə eləmirsiniz? Nə əlcəkdən istifadə eləmirsiniz? Rəhmət olmasın sənədlərinizi təqdim edin. ...211. maddə 2. bəndinə görə siz maskadan istifadə etmədiyinizə görə sizə 50 manat miqdarında dərmək alınacaq. Qazax rayon polis şöbəsinin dövlət yol polisi bölməsinin əməkdaşları hərəkətin intensivliyi müşahidə edilən küçə və prospektlərdə dayanacaqlarda sərnişin daşıma ilə məşğul olan nəqliyyat vasitələrində sakinlərlə maarifləndirici söhbətlər aparıb, karantin sanitar rejim qaydalarına riayət etməyə çağırıblar. Sərnişinlərə tibbi maskalar paylanılıb. Ona görə sizin maşınınız gedəcək rayon polisinin duracağına, sizin tədbiri görünəcək, protokol tərtib edilməcək. Həm sürücülü vəzifən olmadan avtomaşını idarə etdiyiniz üçün, həm də koronavirus pandemiyası olan bir dövrdə tibbi maskadan istifadə etmədiyiniz üçün sizə protokol tərtib edilməcək. Vətəndaşlara tibbi maskadan istifadənin zəruri olduğu, əks halda barələrində qanuna uyğun tədbirlərin görüləcəyi onların diqqətinə çatdırılıb. Edilən xəbərdarlıqlara baxmayaraq, tibbi maskadan istifadə etməyən şəxslər barəsində inzibati qaydada tədbirlər görülüb. Sakinlərimizə çatdırmaq istəyirəm ki, təyin olmuş qaydalara ciddi əməl olunsun. İzolyasiya qaydalarına, tibbi maskalardan istifadə qaydalarına və digər qaydalara əməl etsinlər. Qazax rayon polis şöbəsinin əməkdaşları bu istiqamətdə tədbirlərini davam etdirir.